إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا ومن سيئات أعمالنا، من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له، ونشهد أن لا إله إلا الله وحده لا شريك له، ونشهد أن محمدا عبده ورسوله، أما بعد. Əl-Vaciz kitabını oxumağı davam etdiririk. Müəllif Hafizəullah buyurur ki, Səniyən Ət-Taharatu Bis-Sa'id Ət-Təyəmmüm. İkinci, pak torpaq ilə təmizlənmək. Təyəmmüm. Məşruiyyətuhu. Təyəmmümün şəriətdə təsdiqi buyurulması. Qalə tə'alə və in kuntum marda əv alə səfərin əv cəəə əhədun minkum minəl gəyiti əv ləməstumun nisəə fələm tecidu mə ən fətəyəmməmu sa'idən tayyibə fəmsəhu bi vücuhikum və əydikum. Oca Allah buyurur, Maidə surəsi 6-cı ayədə, xəstələndiyiniz, səfərdə olduğunuz, ayaq yolundan gəldiyiniz və ya qadınlarla yaxınlıq etdiyiniz zaman su tapmasanız, pak torpaqla təyəmmüm edin, ondan üzünüzə və əllərinizə sürtün. Hədislərdən isə və qalə Rasulullah sallallahu aleyhi və səlləm, İnnəs sa'idət tayyib tahurul muslimi və in ləm yəcidil məə əşrə sinin. Allah Rasulü sallallahu aleyhi və səlləm buyurmuşdur ki, pak torpaq müsəlmanın təmizləyicisidir. Hətta 10 il ərzində su tapmasa, yenə də torpaq onu əvəz edər. Sonra buyurur, Əl-əsbəb əl-mubihətu ləhu. Təyəmmüm etməyə əsas verən hallar. Yəni, onu icazəli edən səbəblər. Yubahu təyəmmüm indəl aczi an isti'malil mə'i li faqdihi av xovfi dararin min isti'malihi li maradin fil cismi av şiddəti bardin. Su tapmadıqda xəstəlik və ya şiddətli soyuq hava səbəbi ilə suyun zərər verəcəyindən qorxduqda təyəmmüm etmək olar. Buna dəlil, an İmran ibn Hüseyin radiyallahu anhu qal, Künna mə rəsulilləhi sallallahu aleyhi və səlləmə fi səfər, fəsallə bin nəsi fəidə huvə bi rəculin mu'təzil, fəqalə mə mənəəkə ən tusalliyə qal, əsabətni cənəbətun vələ mə, fəqalə sallallahu aleyhi və səlləm, aleykə bis sa'idi fəinnəhu yəkfik. İmran ibn Hüseyin radiyallahu anhu deyir ki, biz Peyğəmbər ilə sallallahu aleyhi ve sellemlə səfərdəydik, o cəmaata namaz qıldırdıqda bir nəfərin tənha dayandığını gördü və soruşdu, namaz qılmaq üçün sənə nə mani olur? Həmin adam dedi, boynuma cənabət quslu düşüb, çimməyə isə su yoxdur. Peyğəmbər sallallahu aleyhi ve sellem dedi, torpaqla təmizlən, o sənin üçün suyu əvəz edər. Və an Cəbrin radiyallahu anhu qal, xaracnə fi səfər, fəəsabə rəculən minnə həcərun fəşəccəhu fi rəsihi, thumma ihtələmə fəsəələ əshabə. Cəbir radiyallahu anhu deyir ki, biz səfərə çıxmışdıq. Aramızdan bir nəfərə daş dəyib onun başını yardı. Sonra həmin adam pallüysiya, yəni ihtiləm oldu, yəni
yuxuda ikən və ətrafında olanlardan soruşdu. Həl təcidunə li ruxsatən fit təyəmmüm? Təyəmmüm etməyim üçün rüxsət görürsünüzmü? Yəni, bir icazə varmı? Onlar dedilər, fəqalu, mə nəcidu ləkə ruxsatən və əntə təqdiru aləlmə. Sən sudan istifadə edə bildiyin üçün sənə rüxsət yoxdur. Fəqtəsələ, fəmətə. Sonra həmin adam qusl edib öldü. Yəni, qusl edəndən sonra öldü. Fələmmə qadimnə alə Rasulilləhi sallallahu aleyhi və səlləmə uxbirə bizəlik. Sonra biz Peyğəmbərin sallallahu aleyhi və səlləm yanına gəldikdə bu haqda ona xəbər verdilər. Fəqalə qatəluhu qatələhumullah. Ələ səəlu idə ləm yə'ləmu fəinnə şifəə l-iyyə əs-sual innəmə kənə yəkfihi ən yətəyəmməmə. Yəni, Peyğəmbər sallallahu aleyhi və səlləm dedi ki, onu öldürüblər. Allah da onları öldürsün. Əgər bilmirdilərsə, soruşardılar. Həqiqətən cahilliyin dərmanı soruşmaqdır. O təyəmmüm etsəydi, ona yetərdi. Və an Amr ibn As radiyallahu anhu ənəhu ləmmə bu'isə fi qazvəti zəti səlasili qal ihtələmtu fi leylətin bəridətin şədidətil bərdi fəəşfəqtu in iqtəsəltu ən əhlək fətəyəmməmtu thümmə salləytu bi əshabi salətə subhi. Amr ibn As radiyallahu anh deyir ki, mən Zətüs-Səlasil döyüşünə göndərildiyim vaxt soyuq bir gecədə polyusiya olmuşdum, yəni ihtiləm olmuşdum. Çimim həlak olacağımdan ehtiyatlanıb təyəmmüm etdim, sonra yol yoldaşlarıma imamlıq edib sübh namazını qıldırdım. Fələmmə qadimnə alə Rasulilləhi sallallahu aleyhi və səlləmə zəkəru zəlikə ləhu. Peyğəmbərin sallallahu aleyhi və səlləmin yanına gəldiyimizdə bu haqda ona xəbər verdik. O dedi, Yə Amr, salləytə bi əshabikə və əntə cünub. Ey Amr, sən yoldaşlarına cünublu halda imamlıq edib namaz qıldırmısan, fəqultu zəkərtu qavlallahi tealə və lə təqtulu ənfusəkum, innallaha kənə bikum rəhimə, təyəmməm fətəyəmməmtu thümmə salləytu. Mən dedim, mən uca Allahın bu ayəsini, özünüzü öldürməyin, həqiqətən Allah sizə qarşı mərhəmətlidir. Bu ayəni xatırlayıb təyəmmüm etdim, sonra namaz qıldım. Fədəhikə Rasulullah sallallahu aleyhi və səlləm və ləm yəqul şeyə. Yəni, Peyğəmbər sallallahu aleyhi və səlləm bunu eşidəndə güldü və heç bir söz demədi. Sonra müəllif buyurur, Mə huvə s-sa'id? S-sa'id nədir? Yəni, nə deməkdir s-sa'id sözünün mənası? Qalə fi lisənil ərab, əs-sa'idu əl-ardu və qilə əl-ardu tayyibətu. Lisənul ərab adlı kitabda deyilir ki, ərəbcə əs-sa'id sözü yer üzü, pak yer və ya pak torpaq mənasını verir. Və qilə əl-ardu tayyibətu. Və qilə huvə kullu turabin tayyib. Pak yer və həmçin pak torpaq mənasını da verir. Quranda da keçir ki, fətəyəmməmu sa'idən tayyibə. Pak sa'idlə təyəmmüm edin, yəni yerin üzü ilə. Qalə Əbu İshaq, əs-sa'idu vəchul ardı.
Ebu İshak deyir ki, Es-Said sözü yeryüzü mənasını verir. وَعَلَى الْاِنْسَانِ اَنْ يَضْرِبَ بِيَدَيْهِ وَجْهَ الْاَرْضِ وَلَا يُبَالِ اَكَانَ فِي الْمَوْضِعِ تُرَابٌ اَوْ لَمْ يَكُنْ. Buna görə də insan əllərini yerə vurub, orada torpağın olub olmamasından asılı olmayaraq təyəmmüm edə bilər. لِأَنَّ السَّعِيدَ لَيْسَ هُوَ التُرَابُ. Çünki ərəb dilində əs-sa'id sözü təkcə torpaq mənasını vermir. اِنَّمَا هُوَ وَجْهُ الْاَرْضِ. Onun mənası yeryüzü deməkdir. تُرَابًا كَانَ اَوْ غَيْرُهُ. Burada torpaq və ya qeyrisi fərq etməz. قَالَ وَلَوْ أَنَّ اَرْضًا كُلَّهَا صَخْرًا لَا تُرَابَ عَلَيْهِ ثُمَّ ضَرَبَ الْمُتَيَمِّمُ يَدَهُ عَلَى ذَٰلِكَ الصَّخْرِ لَكَانَ ذَٰلِكَ طُهُورًا اِذَا مَسَحَ بِهِ وَجْهَهُ لَكَانَ ذَٰلِكَ طَهُورًا. Çünki ərəb dilində əs-sa'id sözü təkcə torpaq mənası vermir, onun mənası yeryüzü deməkdir. Burada torpaq və ya qeyrisi fərq etməz. Əgər hansısa bir yer torpaq deyil, tamamilə daşdan ibarət olsa və təyəmmüm etmək istəyən kimsə əllərini həmin daşa vurub təyəmmüm etsə, etdiyi əməl doğru sayılar. Və bundan sonra buyurur, sıfətü təyəmmüm, təyəmmüm etməyin forması, qaydası. An Ammar ibn Yasir radiyallahu anhu qal, əcnəbtu fələm usub məən. فَتَمَعَّقْتُ فِي الصَّعِيدِ وَصَلَّيْتُ فَذَكَرْتُ ذَٰلِكَ لِلنَّبِيِّ صَلَّى اللَّهُ عَلَيْهِ وَسَلَّمَ فَقَالْ اِنَّمَا كَانَ يَكْف۪يكَ هَكَذَا. Ammar ibn Yasir radiyallahu anh deyir ki, bir dəfə mən cünub olmuşdum və su tapa bilmədiyim üçün torpağın üzərində yumbalanıb namaz qıldım. Yəni torpaqda fırlanır təyəmmüm etmək üçün, sonra belə fırlandıqdan sonra namaz qıldım. Sonra mən bu haqda Peyğəmbər sallallahu aleyhi və səlləmə xəbər verdim və o belə etməyin kifayət edərdi deyib yerə vurdu. Sonra oraya üfürüb üzünə və əllərinə məs etdi. Belə etməyin kifayət edərdi deyir. İnnəmə kənə yəkfikə həkədə. Yəni, belə etməyin kifayət edərdi. Və darabən nəbiyyü sallallahu bi kəffəyil ard. Və nəfəxə fihimə. Yəni, Peyğəmbər sallallahu aleyhi və səlləm əllərini yerə vurur və əllərini üfürür. Thümmə məsəxə bihimə və cihəhu və kəffəyhi. Sonra əllərini üzünə və ovuclarını sürtür. Yəni, əllərini üstünə sürtür. Fəidə. Faydalı məlumat. Əl-aslu fit-təyəmmumi ənnəhu qaimun məqaməl vudu'i fə yubəxu bihi mə yubəxu bil-vudu. Əslində təyəmmüm dəstəmazı əvəz edir və dəstəmaz ilə edilməsi icazə verilən işləri təyəmmüm ilə də etmək olar. Və yəcuzu qablə duxulil vaqti kəmə yəcuzu əl-vudu. Həmçinin dəstəmazda olduğu kimi namazın vaxtı daxil olmamış təyəmmüm etmək icazəlidir. Və yusallə bihi mə şəə kəmə yusallə bil vudu. Və onunla istədiyin qədər namaz qılmaq olar. O təyəmmümlə istədiyin qədər namaz qılmaq olar. Sonra müəllif buyurur, nəvaqiduhu. Təyəmmümü batil edən amillər. Yanqudu təyəmmümə mə yanqudul vudu'a. Dəstəmazı batil edən amillər təyəmmümü də batil edir. Və yanquduhu əydən vücudul məi limən fəqədəhu. Həmçinin su tapmayan su tapdıqda vəl-qudra alə isti'məli mən əcəzə anhu və sudan istifadə etməyə qadir olduqda təyəmmüm batil olur. Yəni, su tapmayan insan su tapdıqda təyəmmüm batil olur və sudan istifadə etməyə qadir olduqda təyəmmüm batil olur. Yəni, bundan əvvəl aciz idi və qadir olduğu zaman
artıq vacib olur ki, qusul alsın və ya dəstəmaz alsın. Amma mada min salati fə sahihun lə təlzəmuhu iadətuhu. Su tapana və ya sudan istifadə etməyə qadir oluna qədər təyəmmüm ilə qılınan namazlar isə doğru sayılır. An Əbi Səidin Əl-Xudri radiyallahu anhu qala xaraca raculani fi səfər. Fəhadaratis salatu və leysə ma'ahumə mə. Əbu Səid Əl-Xudri radiyallahu anhu deyir ki, iki nəfər səfərə çıxır. Namazın vaxtı daxil olduqda su olmadığından torpaqla təyəmmüm edib namaz qılırlar. Fətəyəmmə Səidən tayyibən fəsalləyə. Thümmə vəcədəl mə əfil vaxt. Sonra namazın vaxtı çıxmamış su tapırlar. Fəəadə əhəduhum əl-vudu'a və salə. Onlardan biri dəstəmaz alıb namazı yenidən qılır. Vələm yu'idil əxaru. Digəri isə bunu etmir. Thümmə ətəyə Rasulallahi sallallahu aleyhi və səlləmə fəzəkara zəlikə ləhu. Sonra onlar Peyğəmbər sallallahu aleyhi və səlləm yanına gəlib, bu haqda ona danışırlar. Fəqali lillədi ləm yu'id əsabtə sünnə. Peyğəmbər sallallahu aleyhi və səlləm namazı yenidən qılmayana deyir, sən sünnəyə uyğun hərəkət etmisən. Və əczəətkə salatukə. Və sənin namazın doğru sayılır. Və qali lillədi təvaddaə və əədə ləkəl əcru marrateyni. Dəstəmaz alıb namazı yenidən qılana isə deyir ki, sən iki dəfə savab qazanmısan. Fəidə, faydalı məlumat. Mən kənə bihi cürxun qad ləffəhu, əv kəsrun qad cəbərəhu, fəqad səqata anhu qaslu dəlikəl məvzi və la yəlzəmuhu əl-məshu aleyhi və lətəyəmmumu ləhu. Üzəri yara üzündən sarğılanmış, yaxud hər hansı bir əzası qipsə qoyulmuş kimsə bu yerləri yumur, üzərinə məs çəkmir və ya bunun üçün təyəmmüm etmir. Burhanu dəlikə bunun dəlili qovlullahi tealə, Allah tealənin sözüdür. Və la yükəllifullahu nəfsən illə usəhə. Allah hər kəsi yalnız qüvvəsi yetdiyi qədər yükləyər. Və qavlur rəsuli sallallahu aleyhi və səlləm, İzə əmərtukum bi əmrin, fəətü minhü məstətaətum. Həmçinin Peyğəmbər sallallahu aleyhi və səlləm demişdir, mən sizə bir işi əmr etmişəmsə, ona bacardığınız qədər əməl edin. Fəsəqata bil Qur'ani və sünnəti kullu mə əcəzə ənhul mər'u. Qur'an və sünnə ispat edir ki, insanın qüdrəti xaricində olan hər bir işin məsuliyyəti onun boynundan götürülür. Və kənət təvvidu minhu şər'a və o işdən imtina etmək şəriətdən sayılır. Və şər'u lə yəlzəmu illə bil Qur'ani əv sünnə. Qur'an və sünnəyə itaati vacib edir. Şəriət yalnız Qur'an və sünnəyə itaati vacib edir. وَلَمْ يَأْتِ قُرْآنٌ وَلَا سُنَّةٌ بِتَعْوِيضِ الْمَسْحِ عَلَى الْجَوَائِرِ وَالدَّوَاءِ مِنْ غَسْلِ مَا لَا يَقْدِرُ عَلَى غَسْلِهِ فَسَقَطَ الْقَوْلُ بِذَلِكَ. Ne Qur'an'da ne de sünnede sargının, gipsin veya yuyabilmediği ezanın üzerinden mes çekmek hakkında hiçbir subut gelmemiştir. Ona göre bu fikri, yani sargı veya gipsin üzerinden mes çekmek veya teyemmüm etmek fikrini söylemek esassızdır. Sonra müellif hafizahullah buyurur, cevazü teyemmümü bil cidari, divar ile teyemmüm etmeyin icazeli olması. An İbni Abbasin qala, Aqbaltu ana və Abdullah ibn Yasar məvlə meymunə təzəvcin nəbiyyə sallallahu aleyhi və səlləmə həttə dəxəlnə alə Əbi Cüheym ibn Hərif ibn Samma əl-Ənsariyyə
İbn Abbas deyir ki, mən və Peyğəmbərin sallallahu aleyhi ve sellem yoldaşı Meymunənin köləsi Abdullah ibn Yəsar, Əbu Cüheym ibn Əl-Haris ibn Əs-Səmmət Əl-Ənsarinin evinə daxil olduq. Və qalə Əbu Cüheym, Əbu Cüheym dedi, Əqbələn Nəbiyyü sallallahu aleyhi və səlləmə min nəhvi bi'ri cəməlin fələqiyəhu raculun fəsəlləmə aleyhi. Peyğəmbər sallallahu aleyhi və səlləm Cəmməl quyusu tərəfdən gəldikdə bir nəfər kişi onu görüb salam verdi. Fələm yaruddə aleyhin nəbiyyü sallallahu aleyhi və səlləmə həttə əqbələ aləl cidəri fəməsəhə bi vəchihi və yədəyhi thumma raddə aleyhi səlam. Peyğəmbər sallallahu aleyhi və səlləm isə ona bir cavab vermədən divara tərəf gedərək ondan üzünə və əllərinə sürtdü, təyəmmüm etdi, sonra kişinin salamını qaytardı. Sonra müəllif, hafizahullah buyurur ki, əhkəmul heydi və nifəs, heyz və nifasla bağlı hökmlər. Əl-heydu huvəddəmul mə'rufu indən nisai və la həddə fişşər'i li əqəllihi və əkfərihi və innəmə yurcu fihi ilal adati. Heyz, yəni aybaşı, qadınların yaxşı bildikləri bir qandır. Onun çox və ya az miqdarı üçün şəriətdə heç bir məhdudiyyət yoxdur. Bu məsələ adətlə ölçülür. Və nifasu huvəddəmul xaricu bi səbəbil viladəti və əksəruhu 40 yəvmə. Nifas doğum səbəbi ilə axan qandır. Bu qanın ən çox müddəti 40 gündür. An Ummi Sələmə radiyallahu anhə qalət, Kənən nüfəsəu təclisu alə əhdi Rasulilləhi sallallahu aleyhi və səlləmə 40 yəvmə. Ummi Sələmə radiyallahu anhə deyir ki, Peyğəmbərin sallallahu aleyhi və səlləmin zamanında nifaslı qadınlar 40 gün nifas müddəti saxlayardılar. Və mətə rəəti tuhrə qabləl 40 iqtəsələt və tahurat və in istəmərrə bihəddəmu bə'dəl 40 iqtəsələt li təməmil 40 və tahurat. Qanın 40 gündən tez bir vaxtda kəsildiyini görən nifaslı qadın çimib təmizlənir. Əgər qan axmaq 40 gündən çox davam etsə, 40 günün tamamında çimib təmizlənir. Mə yəhrumu bil heydi və nifəsi. Heyz və nifas səbəbi ilə haram olan əməllər. Yəhrumu aləl haidi və nüfəsə, mə yəhrumu aləl muhdifi və təzidu aleyhi fi təhrim əs-savm. Dəstəmazsız şəxsə qadağan olan əməllər heyzli və nifaslılara da qadağandır. Bundan əlavə qadağan olunan əməllər bunlardır. Onlardan birincisi oruç tutmaqdır. Və təqdihi izə tahurat. Qadın təmizlənəndən sonra orucunu qəza etməlidir. Yəni heyzli nifaslı qadın oruç tutmur, təmizləndikdən sonra isə orucu qəza etməlidir. An Muazətə qalət, səəltu Aişətə fəqultu mə bəlul həidi təqdil savmə və lə təqdil salə. Muazə deyir ki, mən Aişədən radiyallahu anhədən belə bir sual soruşdum. Nə üçün heyzli qadın orucu qəza edir, amma namazı isə qəza etmir? Qalət kənə yusibuna zəlikə mə rəsulilləhi sallallahu aleyhi və səlləmə fənu'məru bi qadai s-savmi və lə nu'məru bi qadai s-saləti. Aşə radiyallahu anhə dedi ki, Peyğəmbərin sallallahu aleyhi və səlləmin vaxtında belə halda
bizə orucu qəza etmək əmr olunurdu. Namazın qəzası isə əmr olunmurdu. İkinci, heyz və nifas səbəbi ilə haram olan amillərdən əl-vad-u fil-farci, cinsi yaxınlıq etməkdir. Allah Teala buyurur: "Və yəsəlunəkə anil-məhid, qul huvə əzən fə'təzilun nisəə fil-məhid, və lə təqrabuhunnə hattə yadhurn, fəizə tətahharnə fə'tuhunnə min heythu əmarakumullah." Ya Rasulum, səndən heyz aybaşı barəsində sual edənlərə söylə. Heyz əziyyətli bir haldır. Heyz zamanı qadınlardan kənar olun. Heyzdən təmizlənməyə qədər onlarla yaxınlıq, heyzdən təmizlənməyənə qədər onlarla yaxınlıq etməyin. Təmizləndikdən sonra isə Allahın sizə əmr etdiyi yerdən buyurduğu qayda üzrə onlara yaxınlaşın. Allah tövbə edənləri, təmiz və pak olanları sevər. Və li qavlihi sallallahu aleyhi və səlləmə isna'u kullə şeyin illən nikah. Həmçinin Peyğəmbər sallallahu aleyhi və səlləm demişdir ki, cinsi yaxınlıqdan savayı istədiyinizi edin. Yəni, istədiyiniz qaydada əylənin. Hükmü mən ətə haidha. Heyzli qadına cinsi yaxınlıq edənin hükmü. Qalən nəvaviyyü rahimuhullah fi şərhi muslim. İmam Nəvavi rahimuhullah Müslümin şərhində deyir: وَلَوْ اِعْتَقَدَ مُسْلِمٌ حِلَّ جِمَاعِ الْحَائِضِ ف۪ي فَرْجِهَا صَارَ كَافِرًا مُرْتَدًا. Əgər hər hansı bir müsəlman heyzli qadınla cinsi yaxınlığın halal olduğunu etiqad edərsə, artıq mürtəd olur. وَلَوْ فَعَلَهُ اِنْسَانٌ غَيْرَ مُعْتَقِدٍ حِلَّهُ. Kimsə bunun halal olduğunu etiqad etmədən edərsə, hökmü belədir. فَاِنْ كَانَ نَاسِيًا اَوْ جَاهِلًا بِوُجُودِ الْحَيْضِ اَوْ جَاهِلًا بِتَحْرِيمِهِ اَوْ مُكْرَهًا فَلَا اِثْمَ عَلَيْهِ وَلَا كَفَّارًا. Əgər o qadının heyzli olmasını unudubsa və ya bilməyibsə, yaxud haram olmasını eşitməyibsə, yaxud bu işə məcbur edilibsə, ona heç bir günah yazılmır və boynuna kəffarə də düşmür. Və in vati'aha amidan aliman bil hayd ve tahrim muhtaran faqad irtakaba ma'siyatan kabiratan nassa Şafii ala annaha kabira. Əgər qadının heyzli olduğunu və belə vəziyyətdə qadına yaxınlıq etməyin haram olduğunu bildiyi halda, heç bir məcburiyyət olmadan qəsdən cinsi yaxınlıq edərsə, böyük günah edər. İmam Şafii rahimahullah belə əməlin böyük günah olduğunu təsdiqləmişdir. Və təcibu aleyhi tövbə. Həmin insan tövbə etməlidir. Tövbə etməsi ona vacibdir. وَفِي وُجُوبِ الْكَفَّارَةِ قَوْلًا. Kəffarənin ona vacib edilməsi haqqında isə iki fikir mövcuddur. قُلْتُ وَالْقَوْلُ الرَّاجِحُ وُجُوبُ الْكَفَّارَةِ. Yəni, müəllif rahimullah deyir ki, mən isə deyirəm ki, həmin iki rəyin ən doğrusu kəffarənin vacib olmasıdır. لحديث ابن عباس رضي الله عنهما عن النبي صلى الله عليه وسلم في الذي يأتي امرأته وهي حائض قال يتصدق بدينار أو نصف دينار. Çünkü İbn Abbas رضي الله عنهما heyzli kadınla cinsi yakınlık edenin kaffaresi hakkında Peygamberden sallallahu aleyhi ve sellem'den böyle rivayet edir. O, bir və ya yarım dinar sədəqə etməlidir. Və təxiru fil hədif raciun ilə təfriqi beynə əvvəli dəmi və axirihi
لما روى عن ابن عباس موقوفا إن أصابها في فور الدم تصدق بدينار وإن كان في آخره نصف دينار. Hadiste deyilen kaffara değerinin farklı olması, yani hadiste deyilen kaffara değerinin farklı olması heyzin evvel veya son vaxtlarına göredir. İbn Abbas demiştir. Eğer heyzin ilk vaxtlarında cinsi yakınlık ederse bir dinar, ahır vaxtlarında ederse yarım dinar sedeke vermelidir. Ve bundan sonra buyurur el-istihada. El-istihada. İstihaze. Hiye demun yahrucu fi gayr avqatil hayd ve'n nifas ev muttasilan bihima. İstihaze nedir? İstihaze gayri heyz veya nifas vaxtlarında, gayri nifas vaxtlarında yahut bu hallardan derhal sonra ifraz olunan qandır. فَاِنْ كَانَ الْاَوَّلُ فَوَاضِحِ Birinci vəziyyətdə, yəni qeyri, heyz və nifas vaxtlarında istihazə qanını ayırt etmək rahatdır. İkinci halda isə belədir. وَاِنْ كَانَ الثَّانِ فَاِنْ كَانَتُ الْمَرْأَةُ مُعْتَادَةً فَمَا زَادَ عَلَى عَادَتِهَا فَهُوَ اِسْتِحَاضَ لِقَوْلِهِ صَلَّى اللَّهُ عَلَيْهِ وَسَلَّمَ لِأُمِّ حَبِيبَتَ Əgər qadın daim belli vaxtlarda heyz olursa, yani daimi adeti varsa, bundan əlavə günlərdə gələn qan istihazə qanıdır. Çünki Peyğəmbər sallallahu aleyhi ve sellem Ummu Həbibəyə belə demişdir. Umkuthi qadra mə kənət təhbisu ki, heydati ki, thumməğtəsili və salli. Əvvəlki heyzinin müddəti qədər gözlə, sonra çim və namazını qıl. Yəni, qusul al, namazını qıl. Və in kənət müməyyizətən beynəd dəməyni fəlxeyduhu vəl-əsvədul ma'ruf və qeyruhu istihada. Əgər qadın qanı fərqləndirə bilirsə, bu fərqə görə hərəkət etməlidir. Hamının bildiği kimi heyz qanı qara olur, bundan əlavə gələn qan isə istihazədir. Liqavlihi sallallahu aleyhi və səlləmə li Fatimətə binti Əbi Hübeyş İzə kənə dəmul heyzi fə innəhu əsvədun ma'ruf fə əmsiki ani s-salə fə izə kənəl əxəru fə tavaddai fə innəmə huvə irqun. Çünki Peyğəmbər sallallahu aleyhi ve sellem Fatime bint Ebu Hübeyş'e demiştir. Əgər heyz qanıdırsa namaz qılma. Bu qan qara olur və tanınır. Yox, əgər başqa qandırsa bu istihazədir və belə halda dəstəmaz al, namazlarını qıl. Fəin bələğət mustahada və la təstəti'u təmyiz rəcəət ilə qalibi adəti nisaiha. Əgər qadın istihazə olub, qanı fərqləndirə bilmirsə, onda yaşadığı yerdə əksər qadınların adətinə uyğun hərəkət etsin. Liqavlihi sallallahu aleyhi və səlləm lihəmnə binti cəhş innəmə hədihi raqdatun min raqadati şeytan. Fətəhidi sittətə əyyəm əv səbət. سبعة في علم الله ثم اغتسلي حتى إذا رأيت أنك قد طهرت واستنقيت فصلي 24 ليلة وثلاثا وعشرين وأيامهن وصومي فإن ذلك يجزيك وكذلك فافعلي في كل شهر كما تحيض النساء وكما يطهرن لميقات حيضهن وطهرهن. Əgər qadın istihazə olub, qanı fərqləndirə bilmirsə, onda yaşadığı yerdə əksər qadınların adətinə uyğun hərəkət etsin. Demək, Peyğəmbər sallallahu aleyhi ve sellem Həmnə binti Cəhşə demişdir. Bu, şeytanın əziyyətlərindən biridir. Sən Allahın bildiyi qədər 6 və ya 7 gün heyz ol, sonra qusul et.
Təmizləndikdən və heyzdən qurtulduqdan sonra ayın 24 və ya 25 gününü namaz qıl və orucunu tut. Bu sənə kifayətdir. Hər ay belə et. Digər qadınlar heyz və təmizlik müddətinə görə necə heyz olur və təmizlənirlərsə, sən də elə et. Və bundan sonra buyurur, Əhkamul müstəhada. İstihazəli qadın ilə əlaqədar hökmlər. Lə yəhrumu aləl müstəhadati şeyun mimmə yəhrumu bil heydi. Heyzlə haram olan əməllərin heç biri istihazə ilə haram olmur. İllə ənnəhu yəlzəmuhə əl-vudu li kulli salatin. İstihazəli qadın sadəcə olaraq hər namaz üçün dəstəmaz almalıdır. Li Fatimətə binti Əbi Hübeyş, thümmə təvaddai li kulli salə. Çünki Peyğəmbər sallallahu aleyhi və səlləm Fatimə binti Əbi Hübeyşə demişdir, sonra hər namaz üçün dəstəmaz al. Və yusənnu ləhə əl-ğusl li kulli salətin kəmə mərrə fil əğsəl əl-müstəhəbbə. Hansı hallarda qusul almaq bəyənilir adlı fəsildə qeyd etmişdik ki, istihazəli qadının hər namaz üçün qusul alması müstəhəb sayılır. Hər namaz üçün qusul alması, namazlar cəm edərək bu müstəhəbdir, amma hər namaza dəstəmaz alması isə artıq vacibdir. Hər namaza dəstəmaz alması vacibdir. Bununla kifayətlənir. Və sallallahu alə nəbiyyinə Muhammed və alə alihi və sahbihi və səlləm.